Milli Xalça Muzeyinin Şuşa filialında təşkil olunan sərgidə Azərbaycan Dövlət Rəssamlıq Akademiyası, Mədəniyyət və İncəsənət Universiteti və Pedagoji Universitetinin tələbələrinin əlişləri nümayiş olundu. Bir-birindən maraqlı, rəngarəng rəsim əsərləri müəlliflərinin yaradıcılıq potensialının tərənnümü idi. Milli Xalça Muzeyinin direktoru Şirin Məlikova bu layihənin gənclərin Şuşa ilinə tövbəsi və yaradıcı potensialının aşkara çıxarılması baxımından əhəmiyyətli olduğunu qeyd etdi. Muzeyin Şuşa filialının direktoru Azər Abdullayev fevral ayından başlayarak təqdim edilen işlerin mütəxəssislərle birgə seçildiğini dedi ve layihənin uğurlu olmasının səbəbini istedadlı gənclərlə çalışmaları ile izah etdi. Buradaki əsərlərin əksəriyyəti milli xarakterlidir, bizim xalçalarımızdır. Bizim Şuşada olan eksponatların özləri düşündüyü formada sintez xarakterli ediblər. Azərbaycan Milli Xalça Muzeyi gənc istedadlıların həmişə qayğısından qalıbdır və onların yaradıcılıq inkişafını yüksəltmək məqsədilə onlara öz tövsiyələrini, onlara imkanlarını geniş şəkildə verir və biz bunu davam etdiririk. 5 ay devam eden kabul müddətində layihaya 114 əl işi online formada təqdim edilib. Onlardan yalnız 30-u Milli Xalça Muzeyində nümayiş etdirildi. Yağlı boya, keramika, xalça və toxumaların da olduğu sərgi qarışıq texnikalı nümunələrdən ibarət idi. Şuşa, Qarabağ mövzulu sərgi öz kaloriti, ornament dünyası, gənclərin yaradıcı təxəyyülünün zənginliyi ilə diqqət çəkirdi. Müsabiqəni uğurla keçən tələbələrin hər birinə sertifikatlar təqdim olundu. Umar Süleymanlı, Allahverdi Məmmədov, Mədəniyyət Xəbərləri.